Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Videonun adından artık bilirsiniz ki burada kurtka vardı. Bağlama 1 kilodan bir kadar artırdı. 1 kilogram 40 gram, yani 1040 gram paket belə xəsarətsiz halda görünür. Gəlin baxaq görək içərisində vəziyyət nə yerdədir. Bu bizim süni xəzimiz boynundan açmaq üçün. Bu da çox güman ki, satıcı tərəfindən bizə olunmuş hədiyyədir. Bəli, elədir ki, var. Bu onların bizdən xahiş edir ki, bizə 5 ulduz, onlara 5 ulduz qiymət qoyaq hər 4 kateqoriya üzrə və bunu da bizə çox güman ki, saça vurmaqdan ötəri olan bir rezindir. Bunun tikişində nə isə bir əmması var, hər halda belə bunu bu belə hala düşmüşlər də ancaq pay verərlər. Bu kurtkanın papağı. İlk öncə onu nəzərinizə çatdırım ki, biz sifariş verəndə Asiya ölçüsü ilə XL ölçüsü vermişdik və burada haradaysa gözümə sataşdı həmin ölçü. XL ölçü burada göstərildiyi kimi XL ölçüsünü bizə çatdırıblar. Və elə XL ölçüsünə də oxşayır, uyğun gəlir. Zamokunun açılıb bağlanmağı çox yaxşıdır. Bir ədəd yan tərəflərdə cibi. Bu sadəcə olaraq bəzəkdir və düymələri yerində şəkildə təsvir olunduğu kimi qalın materialdır və içəri tərəfində bir ədəd cibi. Burada da yenə XL ölçüsü olduğu göstərilir. Bəli, gördüyünüz kimi sifarişimiz uğurla alınıb, ölçümüz tam uyğun gəldi. Artıq əynində necə göründüyünü görürsünüz. Çox əla. Sağ olun, Allah amanında.